Salam değerli dostlar, her birinizi güzel Qudus-Saz evindən salamlayıram. Xüsusilə Nəmədin qardaşım, əllərinə sağlıq, bu gözəl sazları bizlərə yaradırsınız, bizlərə bəxş edirsiniz. Allah sizləri var eləsin. Gözəl bir sazdan, sözdən dostları, qardaşları salamlayaq. Bir ayağı mənə bir layladır. Uşaqlığım yada gəlsin. Barmağını əmzi elə zəhər ağzımda da gəlsin. Çək əlini kürəyimə, dəyanət verirəyimə. Şəkərlə ayana çörəyimə din mərəkət dada gəlsin. Söhbət gözüm köldüm toxdur. Namətullah bizə oxdur. Vallah, vallah valideynin pisi yoxdur, lənət pisi evlada gəlsin.